Siz Washington'dan Amerika icmalı programını izləyirsiniz. Qərb təhlilçiləri İranda 2016-cı il fevral ayında keçiriləcək parlament seçkilərinin ölkənin siyasi kursunun müəyyən edilməsində əhəmiyyətini qeyd edir. İranın özündə seçkilərə hazırlıqlar artıq başlayıb. Növbəti parlament seçkilərində Azərbaycanı təmsil edəcək namizədlərin seçki platformasını müzakirə etmək üçün Günaş televiziyasının təsisçisi Əhməd Ovalı Skype vasitəsilə proqrama qoşulur. Əhməd bəy, Azərbaycan bölgələrində seçki kampaniyası necə aparılır? Bununla bağlı məlumat varmı? Bildiyiniz kimi bu neçə ay qalır hələ bu seçki prosesi təzə başlamaq üzərindədir. Amma ümumiyyətlə, xalqın içində keçmişdən biraz fərqli olaraq bu səfər bəlkə də seçki prosesindən istifadəli bunun tələblərin ortaya atılması və onun müzakirə olunmasının haqqında fikirlər daha çox yayılmış. Namizədlərin azərbaycanlıların problemləri, xüsusilə də ana dilində təhsil və Urmiya gölündə ekoloji böhranın həlli istiqamətində işlərlə bağlı hansı planlar var? Bu planlar müzakirəyə çıxarılır mı? Təbii ki, bu Güney Azərbaycanda bir çoxlu problemlər var ki, gündəliyə çıxarılması lazımdır. Millətin tərəfindən istək də vardır. Və indidən özünü namizəd kimi hazırlamaqda olan bəzi şəxsiyyətlərin də tərəfindən bu mövzulara toxunulur. O cümlədən Urmiya gölünün qurudulmasıdır. Güney Azərbaycanda iqtisadi durumun və milli tələbatların, ana dilində təhsilin haqqında söhbətlər gedir. Bilirsiniz ki, Həsən Ruhani prezident olmadan əvvəl Azərbaycana gələndə Təbrizdə və Urmiyədə də milli tələbat haqqında və Urmiya gölünün qurudulmasının sona çatılması və Urmiya gölünün yenidən bərpa olunması haqqında söz vermişdi və o sözlər hələ də millətin yadından çıxmayıbdır. Ruhani prezident olduqdan sonra Təbrizə gələndə əlbəttə ki, millətin, milli fəalların və millətin bir çoxunun orada verdiyi şüarlar da Ruhani yenidən o verdiyi vədələri xatırlatdı və o tələbatdan millət yenə də tərəfdar olduğunu göstərdi. Bu seçkilərdə isə daha çox özəlliklə İranla Qərb arasındakı anlaşmadan sonra məmləkətin içində doğrudan dəyişikliyin tərəfdarıdır millət. Və İran dövləti də əgər ağıllı davransa, əlbəttə ki, millətin fikrinə əhəmiyyət verəcək. Əgər daha əvvəlki kimi proqramlarına devam etsə, təbii ki, bu milləti biraz daha da narazı salacaq. Bu seçkilərdən azərbaycanlıların özlərinin gözləntiləri nədir? Seçkilərdə indiyə qədər çox kontrollu seçkilər olubdur İranda. Bilirsiniz ki, seçkilər, namizədlər seçkilərə getmədən əvvəl bir prosesdən keçməlidirlər, bir filtrdən keçməlidirlər. Şura Gəfan adında bir filtrdən keçdikdən sonra Milli Məclisə rəsmi aday və ya namizəd ola bilərlər. Amma ona baxmayaraq, yenə də bəziləri, millətin bir qisməti bu ümidlə ki, bəlkə bu dəfə Milli Məclisdə olan və ya İslami Məclisdə olan nümayəndələr millətin də sözünü desinlər, həmişə iştirak etmişlər. Bu dəfə isə daha çox millət istəyir ki, doğrudan da əgər Milli Məclisdə, nümayəndə millətin tərəfindən ot getməyə çalışırsa, millətin sözünü ora gedib çatdırmalıdır. Onun üçün məncə bu seçkilərdə doğrudan da millətin tələbatına əhəmiyyət verən namizədlər həm kampaniya zamanında, yəni təbliğat zamanında, reklam zamanında, həm də seçki günü əgər seçicilər səs verməyə getsələr bir çoxu, böyük maraq qazanacaqlar. Və o indidən bunların apardığı kampaniyalar və ya hazırlamaqda olan kampaniyalarının da bəllidir ki, bu dəfə millət biraz sözünü deməyə daha çox hazırlaşır. Sizcə Qərb və İran arasında razılaşmanın əldə edilməsindən sonra bu dəfə seçkilərin bir qədər fərqli keçəcəyi ilə bağlı ümidlər artır mı? Əlbəttə ki, biz bu həm gedişatdan görürük, gündəlikdə işlənilən ədəbiyyatdan görürük. Son bir ilin ərzində yazılan məqalələrdən, xəbərlərin formasından biz görürük ki, əlbəttə ki, maraq çoxalır və millət də tələb edir ki, İndi ki, artıq böyük sözdə də olsa düşmanla rabitə qura bilirsiniz və ya ən azı rabitə qurmaq üçün müəyyən hazırlıqlar gedə bilirsə, ən azı böyük ixtilafı, böyük fərqli fikri aradan qaldırmaq üçün müzakirəsini müvəffəqiyyətlə sona çatdıra bilirsinizsə, millət deyir ki, o zaman bizim də, yəni millətin də fikrinə diqqət etmək lazımdır. Maraq çoxalır. Nə qədər buradan müvəffəqiyyətlə demək, islahat və ya reformu
gözlemliyorlar. O hele bunu biraz tezli demeye, son zamanlarda İran rejiminin içinde, sistemin içinde iki grup açık aydın seçkiler hakkında, müzakereler hakkında ihtilaflarını getirdikçe yüze çıkardılar ve belli olur ki, ortada gelenler ve islahatçılar müzakerenin müvaffakiyetin tamamlanmasının hem tarafları oldular ve onu daha da genişlendirmek istediler ve o bir taraftan başka grup ki, demek ki tehlimlerin ve ambargonun taraftarıydılar, müzakerelerin taraftarı değildiler ve onlar o grup ise artık bu meseleden narazı olduklarını da gizletmediler ve hatta müeyyen kadar demiyorlar ki bu iki grubun arasında ülkenin dini rehberi Hameneyi de ortada kalıptır. Hansı tarafı seçeceğini bugüne kadar fakt olarak tayin edebilir veya en azı seçmek de istemez. Olabilsin ki bazıları Hameneyi'nin bu müzakereler hakkında müzakerenin taraftarı olduğunu nezere alıp ve diyebilirler ki Hameneyi ile belki silahatın taraftarı. O bir taraftan ise Sepah'ın ve bu konservatörlerin veya muhafazakarların da Hameneyi'nin elinden geçmesinin ve Hameneyi taraftarı der ve Hameneyi onların daha çok son günlerde yanında olmağa özünü en azı olmağını gösterir. Çok sağ olun Ahmet Bey. Teşekkür ederim müsahibeye göre. Ben de teşekkür ederim. Size uğurlar olsun.